Gəlin funksiyalar mövzusundan 62-ci sualın izahına baxaq. Sual maraqlıdır. Sualda şagirdlərin səhv etmə ehtimalı var. Deməli, funksiyanın təyin oblastını istəyir. Funksiya əgər kökün altında yazılıbsa, bunun təyin oblastı dedikdə bu funksiya sıfırdan böyük bərabər olmalıdır ki, kök altı ifadə təyin olunsun. Deməli, onda biz də baxırıq ki, 3 minus x vurulsun kökün altında x minus 3 sıfırdan böyük bərabər olmalıdır. İndi diqqət yetirin nəyə? Diqqət yetiririk ki, bura kök altı ifadədir. Yəni, ya bura sıfırdır, ya da sıfırdan böyükdür. Elə biz müsbət yazaq. Onda cavabın, yəni sıfırdan böyük bərabər olması üçün bu hasilin, onda bu vuruq da sıfırdan böyük bərabər olmalıdır. Onda alırıq ki, 3 minus x sıfırdan böyük bərabəridir və buradan x-in 3-dən kiçik bərabərini alırıq. İkinci halda, yenidən kökün altının təyin olunması üçün, mənasının olması üçün, onda buradakı da x minus 3 sıfırdan böyük bərabər olmalıdır. Onda buradan həll edəndə x-in də böyük bərabərdir 3 qiymətini alırıq. Deməli, bu bərabərsi kəsişdirsək, nə alırıq cavabı? X bərabərdir 3 alırıq. İndi nümunə olaraq, əgər bu funksiyanı 2 minus x vurulsun x minus 3 şəklində yazsaydılar, onda biz 2 minus x vurulsun x minus 3 sıfırdan böyük bərabər götürəcəkdik. Və deyəcəkdik, bura müsbətdir, deməli, burada müsbət olmalıdır. Alacaqdır x 2-dən kiçik bərabərdir. İkinci halda kökün altının da mənasının olması üçün bunu götürəcəkdik. Alacaqdır x 3-dən böyük bərabərdir və görürsünüz ki, kəsikmə yoxdur. Yəni bir ədəd 2-dən kiçik və 3-dən böyük bərabər ola bilməz. Onda nə edirik? Diqqətli oluruq ki, bu ifadədə, bu bərabərsizlikdə bərabərlik halı var. Fikir verin, x-in yerinə 3 yazanda bu ifadə doğru olur. 3 yazın. Olur nə? Mənfi 1 vur, kök altda 0 və 0-a nə olur? Bərabər olur. Amma x-in yerinə 2 yazanda verilən ifadəyə görə təyin oblastı ödənmir. Baxın, mənfi 1 olur. Deməli, x-in yerinə 2-yi yaza bilmirik. Deməli, bu funksiyanın təyin olunması üçün yeganə olaraq x-ə nə verə bilərik? 3 verə bilərik.